Salam dəyərli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bu qısa yayımı açmaq məcburiyyətində idim mən. Dünən gecədən mən də sizlər kimi yatmamışam. Mən də izləyirəm Türkiyədə arama, xilas etmə işlərini. Amma xalqı aldadırlar. Necə ki İlham Əliyev özü və hakimiyyəti yalançıdır. Eləcə də Erdoğan'ın özü və hakimiyyəti yalançıdır. Bunu açıq buradan etiraf edirəm. Mən də Erdoğan sevən olmuşam. Bunu açıq deyirəm mən. Birkaç il bundan, bir iki il bundan qabağa qədər mən də Erdoğan sevən olmuşam. Yalan deyirlər. Xalqı aldadırlar. Əziz həmvətənlər. Erdoğan özünə sındırıb bir dəfə çıxdı, danışdı, oturub külliyədə. Yəni özünə sığışdırıb bir dənə dünyaya çağırış eləmir ki, yardım gəlsin. Azərbaycandan nə bilim 420 nəfər gedib işte. İngiltərədən 170 nəfər, Amerika'dan 100 neçə nəfər. Bununla o boyda zəlzələ qurtarılamaz. Minlərlə dağıdılmış binalar var, pusat ora heç bir ekip getməyibdir. Fikir verin də məntiqi cəhətdən yanaşın da. Düzdür, Rusiya dağıdıb. Elə bil ki, Erdoğanın elə bir istəyidir ki, daha çox insan ölsün. Açıq deyirəm. Erdoğan istəyir ki, insan daha çox ölsün. Bəli, tektonik silahlar üzərində artıq mən danışmışam, aləm qarışıb bir-birinə. Bəli, qarışıb bir-birinə. Həyatın bahasına olsa da danışdım onu. Dedim onu. O sirləri mən açıq-açıq açdım ki, Rusiya dağıdırdı. Tektonik silahlar barəsində bu gün də məlumat verəcəm sizə. Ama deyirəm, məntiqdən yanaşaq da, məntiqdən yanaşaq. Ay qardaş, ay bacı. Neçə dağılan bina var? Dağılan binaların sayını yazın. 6000 kaç bina dağılıbdır, elə mi? Nə qədər ekipman işləyir, ekip işləyir? 16000 nə qədər? Hətta o ekipin içində başqa türlülər də var, hansı ki o enkazı qaldırmır, başqa yardımçı işlərlə məşğuldur. Lap deyək ki 16000 nə qədər insanın hamısı binalarda çalışır. Ama kurtarma işine cəlb olunur. 6000 bina, 16000'de her binada 2-3 nəfər mi çalışır? Binaya 2-3 nəfər mi düşür? Aldadır Erdoğan'a halkı. Düşüblər 10-15 tane binanın yanında oradaki iş gedir. Oradaki iş gedir. Düşüblər bir 10-15 tane binanın qabağında çəkimlər edirlər. Jurnalistler var. Orada nəsə görünüş var. Ama qalan minlərlə bina heç bir iş görülmür. Heç bir vətəndaşlar dəhşətə gəliblər. Yolları kəsib texnikalar gətirmək istəyirlər. Öz gücünə nəsə eləmək istəyirlər. Çox zaman da buna necə deyim, başara bilmirlər. Necə məntiqi cəhətdən ya. Bir de Erdoğan hakimiyyəti harda kimsə çəkib, bax burada bizə kömək eləyən yoxdur. Nə bilim, bax burada qalmışıq. 29 saat keçib, yani o 20 saat keçib yardımlar heç bir bura ekip gelmeyipti, arama kurtarma ekibi. Sırası hemen adamı tuturlar, cinayetçi kaldırıp türmeye basırlar. Kim ağzını açsa türmeye basırlar. Niye göre basmalısan Erdoğan? Ay Erdoğan hakimiyeti. Ay Türkiye AKP hakim. Niye göre cemaati bas? Adam kamerayla çekildi. Deyir ki ay millet burada vaziyet gergindi. 20 saat geçip hele bura hiç kim gelmeyipti. Kömek gelmeyipti. Heç bir qaldırıcı kıran yoxdur. Çıxmış o nə bilim biri dünən danışır gecə bu afət nə bilim nə bakanı. 16 dənə 3 dənə kıran buradan getdi, 2 dənə kəpçə buradan getdi, 1 dənə kəpçə buradan getdi. Nə danışırsınız əziz xalqım? 16 dənə texnika göndərmişik, bu böyüdür bunu da. Bununla iş gedər. 6000 nə qədər bina dağıdılıbdır, sanki xalqın daha çox ölməyini istəyirlər. 6000'den çok bina dağılıp 16400 deyir bizim adamlarımız işleyir. Afet ne bileyim neyinin ve hariçten gelenler. 16000 her binaya 2-3 nefer düşür. Her bina 2-3 nefer düşürse demeli burada ne diyor? Sadece bir 500 min binanın üzerinde işleyirsiniz. Kalan minlerle binalar kalıbdı. Pis vaziyette. İnterneti kesmişsiniz. Mehdud elemişsiniz. Ne bileyim orada binaları çekip kömək isteyen ne bileyim burada hiçbir kim hiç şey eləmir deyəni tutub içeri basırsınız. Tutub içeri basırsınız. Kameramanlar durur danışır. Dang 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 burada belə çıxdı, orada belə çıxdı. Sen ne danışırsınız siz? Niye göre orada insanları danıştırmırsınız?
Çünkü Erdoğan əleyhinə bu idarəçiliyə karşı danışacak. Heç bir köməyin olmadığını deyəcəklər. Yəni mən görürəm, baxıram əzizim vətənlərim. Almanya'da da zəhri sel basımı oldu, çox salı insanlar öldü. Başqa-başqa ölkələrdə də var. Hələ Türkiyə daha çox zəlzələrə məruz qalmış bir ölkə. Bu durumda, bu durumdadırsa Türkiyə, bu durumdadırsa. Bu çox vahim durumdur. Çox dəhşətli durumdur. Yenə deyirəm. Çox dəhşətli durumdur. Adam Türkiyənin dört bir yanından texnikaları çox şeylər beləmək olardı. Başqa ölkələrdən nələrsə istəmək olardı. Söz çıxmır qardaş. Açıq deyirəm, söz çıxmır bunlardan. Heç məni qanı eliyəsi bir arama kurtarma işi getmir. Uşaq əlini yelləyir pərdədən belə, əlini yelləyir. Orada hiç çıxardan yoxdur, şəhərlə Kahramanmaraşda. 5 saat sonra ekiplər gəlir o uşağı çıxardır. 4 nəfər baxırsan binanın altında, binada bir nəfər yoxdur ki, onları oradan qurtarsın. Özünüz düşünün, mən yenə deyirəm, 6400 nə qədər deyir bina dağılıb. Hələ bunlar gör nə qədər cılız, zəifdirlər ki. Bunlar nə qədər eləmir ki, bu Türkiyə hakimiyyəti bunun. Baxın, 6000-dən çox bina dağılıb, 6400-dür nədir? Hələ dünən bunları təsbit eləyə bilib. Dünən gecə saat 2-də çıxıbdı o Erdoğanın yardımcısı. Deyir ki, hələ 1400 bina bizə ihbar gəlib, hələ dəqiqləşdirə bilməmiş ki, ona görə biz 4000-nə qədər, 700-nə qədər bina deyirik. Mən başa düşmürəm. Bu nə deməkdir? Səsini də çıxardanı basırsınız içəriyə, cinayətçi qaldırırsınız. Dünən utanmadan deyirlər ki, bəs fotoqraflar çəkdiyinə görə, haralarsa dağımsın çəkdiyinə görə kömək, dövlətə kömək istəyənləri tutub basmışıq içəri deyir. Utanmadan da deyirlər. Bütün dünyadan kömək istəyin, bütün gücünüzü səfərbər eləyin. Bu nə bir abıçılıqdır? Yəni, mən baxıram əzəmə, məntiqdəncə danışaq da ki, sual verən yoxdur ki orada. 6000 nə qədər deyirsən, bina dağılıbdır. Dağılıbdır. Deyirsən ki, 16400 nəfər də işləyir, çalışır, çalışma ekibidir. Hər binaya 2 nəfər, 3 nəfər mi düşür? Demək ki, 500 min bina üzərində işləyirsiniz, qalan 4-5 min bina işləmirsiniz. Bəhanə də nədir? Yolları bağlayıblar. Yollarda uçqun olub, uçqun. Uçqun olub, vertolyotlarınız yoxdur mu? Texnikaları daşıya bilən belə vertolyotlar var, o iki pərri Amerika vertolyotları. Niyə çalışmırsınız? Niyə o vertolyotları götürmürsünüz həmən bölgələrə? Nəsə, mənim vaxtım yoxdur, zamanım yoxdur. Birazdan yayım açacağım. Çox dəhşətlidir vəziyyət. Daha çox hərəkət eləməsi lazımdır AKP partiyasının. Sanki elə bir görüntü yaranır ki, insanların daha çox ölməsi bunların işinə yarayır. Mən qıraqdan görünüş belədir. Çox zəif. Çox zəif gedir işlər. Allah şəfa versin. Allah hamısını qurtarsın. Artıq ölənlərin sayı 3000-ə çatıbdır. Yaralıların sayı 15000-i keçibdir. Sağ olun, salamat qalın. Birazdan çıxacağım efirə.